Fərruh kəndi və Fərruh yüksəkliyi. Fərruh kəndi və belə deyək də, biz Ardandan üzü Xankəndinə baxanda sağ tərəfdə Fərruh yüksəkliyi var. Bir dənə dağ deyil, orada çoxlu, məsəl üçün, Yəhər dağ var. Silsilə dağ. Silsilədir. Saxsağan qayası deyilən yer var. Gedir çıxır Ulbab, dağ silsilədir. Orada kəndlər var, nə bilim, kilsə var Ulbabda və bu belə gedir. Və məsəl üçün, Fərruh yüksəkliyi var, orada daşbaşı, ən yüksəkli deyilən yer var. Çox adam yəni qatışdırır bu. Və bu günləri Azərbaycan ordusu o Fərruh kəndilə çox qabaqdadır. Yəni Fərruh kəndi belə deyəndə deyirsiniz, azad edilib. Yəni ondan Fərruhun Xasın çayının sol sahilidir, Fərruhun sağ döşündədir, ətəyindədir Fərruh kəndi. Fərruh dağının ətəyindədir. Ora yaxın Cinli kəndidir. Böyük Cinli, kiçik Cinli var. Onların üçün çox əhəmiyyətli idi. Yəni orada bizim orada bizim ordusunun nəzarətində olsun. Nəzarət deyəndə biz orada gedib insanları öldürmürük, güllələmirik, atmırıq, kəsmirik. Bu Azərbaycan ərazisidir. Azərbaycan qanunlarına tabe olunmalıdır. Və o yüzden ordumuzun nəzarətinə keçməsi nə deməkdir? Ordumuzun nəzarətinə keçməsi o deməkdir ki, Ardam rayonun mərkəzi və təxminən bir 10-12 kəndin tam təhlükəsiz yaşaması və orada bizim postlarımız tam təhlükəsiz şəraitdə, yəni Ermənilər artıq vura bilməyəcəkdi güllə ilə, belə deyək də, atıcı, yüngül atıcı silahlarla vura bilməyəcək. Bu o deməkdir, strateji baxımdan. Digər mənəvi tərəfdən də, yəni Şuşadan, belə deyək də, strateji baxımdan Şuşadan əhəmiyyətsiz deyil. Əhəmiyyətli də deyil. Təxminən, biraz aşağı belə deyək də, müqayisə eləsək, bir yerdir Fərruh, yüksəkliyin ermənilərdə olması bu zamana qədər hansı təhlükə yaradırdı? Çünki hər gün bizim postları atırdılar orada. Hansı kəndlərimiz daha çox hədəf idi? Bu məsələ burasındadır ki, bu işğaldan əvvəlki hədəflər var. Bir də işğaldan azad olunması olur və bizdə hazırda yaşayış yoxdur. Deyirəm, hansı kəndləri hədəfdir. Xasın Dərbənd, yəni yuxarı cinli, aşağı cinli, Əlağalı, Əlimədətli, Qaralı, digər kəndlərin hamısı üçün təhlükədir. Və düz gedib bu çıxır Vəni körpüsünə qədər. Amma indi orada bizdə ancaq postlarımızdır. O kəndlərdə olan postlarımız eyni zamanda Xıdırlı, Çuxur Məhlə, Əhmədavar ondan sonra. Şirli. Şirli, Şifabalı. Orada Qarqar çayının sol tərəfindədir. Ümumiyyətlə, axıqsan, xəritədə hamı girib baxır, bilsinlər ki, belə deyək də, özü Ardamdan, Xankəndinə duranda belə sağ tərəfdədir, Fərruh yüksəkliyi. Fərruhun sağ tərəfində Xasın çay yatağı gedir, sol tərəfində Qarqar çay yatağı gedir. Qarqar çay yatağı ilə Fərruh arasında əskərən, pirlər, ona biz xoramış deyirdik, Xanaban, bir də Xocalı var. Və digər kəndlər də var, amma əsas insanlar çox yaşadığı kəndlər olur. Fərruhdə bu birinci müharibə dövründə də siz də dediniz, 92-ci ilin yanvar ayının 31-də Fərruh azad oldu. O zaman orada 30-40 ev var idi. Amma onların orada bunkerləri var idi. Top dağıtmaz bunkerlər. Təsəvvür gətir, orada nə qədər mərmi ilə vurdun, tankla vurdun, münamilət ilə vurdun, dağılmırdı. Yarım saat sonra yenə oradan ateş gətirdi. Necə ki, Xocalıda bunkerləri bulmuşlar, orada o Fərruh kəndi Suriyadan, Livandan, Fransadan, digər yerlərdən gəlmiş o muzduların yuvasıydı. Bizim o bütün o Kölanlı dərəsini daim ateş altında saxlayıb, daim təhlükədə saxlayıb. Azərbaycanın milli qəhrəmanı Şirin Müziyev batalyonu, bir də polis alayı, Faiq Baxşəliyev. O kəndin azad olunmasında əsasən bu qüvvələr iştirak elədi 92-ci ilin yanvar ayının 31-də. Kənd azad oldu. Biz Şifabalı rotası, mən onda hələ kəşfiyyatda deyildim, qurum, xüsusi təyinatı var orada deyildim. Bizim kəndin, biz orada növbədə olmuşuq, döyüş növbəsində. Bizdən əvvəldir isə orada Tərnöyüt dəstəsi olur. Tərnöyüt dəstəsinə də rəhmətli Yavər Babayev rəhbəri yerildi. Bu çox yerdə getmirdim bu məqamdan, indi sizdə efirdə deyirəm. Orada ilk dəfə daş başına çıxıldı, Fərruh yüksəkliyinə. Həmin o kəndə yox, kənd alındı, kənddən sonra Yavar Babayın rəhbərinə yuxarı çıxırıldı Fərruh yüksəkliyinə. Və orada bizim Tərnöyüt kəndində Çingiz şəhid oldu. Çingiz orada şəhid oldu. Və
kəndin o döyüş müdafiəsi zamanı çox ağır döyüşlər getdi orada. Ermənilər oranı qaytarmaq istəyirdilər. Allah rəhmət eləsin. Bizim Minamiyyət Bataryasının komandiri Hidayət İbrahimov orada böyük qəhrəmanlıq göstərdi. Elə o vaxtı Şirin Müdir Bataryonu yaradan da Ağdam Ərazi Özünün Müdafiə Bataryonu. Bataryonlar kəndlərdə bu Qazaq tipli, o Ataman Qazaqları tipli belə deyirdi Şirin Müdir. Sərhəd kəndlərində rotalar yaratmışdı. Avlar Gülahlı, Şirli, Mərzili, Şıx Babalı, Bağbanlar, Saybalı, Seyiddi, Qiyaslı, Xıdırlı və s. O cümlədən də o Xaçın dərəsində. Ona görə mən elə deyirəm ki, gözəl o Tərnəyis rotası. Bunlar burada bu şəkildə yəni bu kəndi müdafiəsində iştirak edirdilər. Orada da Hidayət də var idi, Kərim Cəllov vardı, Rauf vardı, Fərəzov orada yəni çox böyük xidmətləri oldu bu insanların. Telman Bağırov. Yəni bizim uşaqlarım da bizim indi az çəkdim, çəkmədim. İndi mən neçə fikirlərimiz də çox olmuşdu o zaman. Elə Fərux daha Qarabağ ərazilərindən sonra 1-ci Qarabağ müharibəsi. Bəli, bəli. Həmin günü yanvarın 30-unda ora azad olunanda itkimiz olmadı. Bir gün sonra daş başına çıxılanda orada Çingiz şəhid oldu. Ondan sonraki növbəti döyüşlərdə İlqar vardı İsmailin Kürtmaşı kəndində. Biz onun yaşadığı kənddə bizim döyüş yoldaşımız Rafiq Qarayevin dəstəyi ilə Qurbulaq kompleksdə titrimiş İsmail dəyə. Sonra orada İlqar şəhid oldu və sonra da çox şəhidlərimiz oldu. Nə baş verdi? Məsəl üçün Böyük Şəhər Xəlrızaoğlu Türkün övladı Xanabadda. O da bax yenə dedim, çox adam elə bilir ki, elə bir dənə nöqtədir. Orada böyük ərazidir. Şeyin Fərruğun Qarqar çay istiqamətinə döşündə yamazında Xanabad kəndi var. Fərrux Xanabad kəndində Təbriz Xanabadda şəhid oldu. Xanabad Xoramır o vaxtı. Yəni, o dağ yüksəkliyində şəhid. Hə, o dağ yüksəkliyinin ətəyində kənd var. Xanabadın azad olunması da orada şəhid oldu. Sonrakı dövrlərdə biz 10-12 mən valla sayını unutmuşam. Bizən mən də bu zaman efirdə danışıram. Hər sözü də bəziləri tutur. O deyir belədir, bu deyir elədir. Yəni mən unutmuşam dəqiq. Kim 10 əməliyyat olub, 12 əməliyyat olub. 11 əməliyyat amma olubdur. Bu 93-cü ilə qədər, Ağdam işğal olunana qədər kənd Fərruq bizdə olub. O bir sonra Ramazan o bunkerləri patlatdıq. Bunkerlər dağıdıldı. Amma yüksəkli Fərruq uğrunda həmişə döyüş gedir. Biz oranı alırdıq, saxlaya bilmirdik. Bilirsən niyə? Niyə saxlaya bilmirdik? Çünki biz oranı daş başını biz alırdıq. Orada bir qayalıq yer idi o yüksəkli biz aldığımız yer. Orada biz dərhal özümüzə səngər qura bilmirdik. Ermənilərin səngəri də bizə qarşı idi. Amma arxası açıq idi. Onlar o bəyxal çəkdiyim o dağlar ki var ha. Növbəti dağlardan mövqə tuturdular və onlar bizim olduğumuz mövqəyi vururdular. Biz də orada qala bilmirdik. Məcbur olub içkilər az vermək üçün dağı tərk edir. Yəni saxlaya bilmirdik. Başa düşürsünüz. Çünki mümkün olmurdu. Çünki açıqlıq idi. Ermənilər də ondan sonraki dağa çıxıb minamyotla, yəni minatanlarla bir də plamyotlarla bizə atəşə tuturdu və biz şəhidləri orada verirdik. Sonra ərazi minalıydı. Biz o dağa çıxarkən verirdik miniyyə düşənlərimiz olurdu. Yəni bütövlükdə orada çoxlu əməliyyatlar olur. Tək Ağdamın yerli batalyonları, məsələn Qatır Məmməddir, Şirin Müzdeyevdir, Fred Asifdir, Allah verdi, polis alayı, təkcə bunlar yox. Eyni zamanda da əraziyə ezam edilmiş Müdafiə Nazirliyinin qüvvələri də gəlirdi.